Hər vaxtınız xeyir, real intervyuya baxırsınız. Müsahibimiz isə Səhiyyə Nazirliyinin baş infeksionisti Təyyar Eyvazovdur. Biz Azərbaycanda COVID-19'la bağlı vəziyyətdən vaksinasiya prosesinin gedişindən, o cümlədən məhdudiyyətlərin aradan qaldırılma tarixindən və saxta yollarla COVID pasportu alanlardan danışacağıq. Təyyar müəllim, xoş gördük sizi. Xoş gördük. Elə başlayaq ölkədə COVID-19'la bağlı vəziyyətdən. Ümumiyyətlə, vəziyyəti necə qiymətləndirirsiniz? Əgər 5 ballıq şkala ilə götürsək, vəziyyət əladır, yaxşıdır, kafidir, pisdir ya çox pisdir? Buyurun. Deyərdim ki, vəziyyət yaxşıdır və bunu biz doğrudan da yoluxmaların sayında görürük. Çünki əgər dünyada o müxtəlif ölkələrdə yoluxma vəziyyətinə baxsaq, görərdik ki, bugün Azərbaycanda olan vəziyyət, yəni yoluxmaların yüzün belə de, ətrafında olması, bəzi son günlərdə hətta iki rəqəmli belə de, səviyyədə olması ondan xəbər verir ki, artıq proses nəzarət olunan səviyyədədir və o imkan vermişdir ki, operativ qərargah tərəfindən bir sıra yumşalmalara gedilsin. Və bu yumşalmalar artıq yəni son 10 gündə tətbiq edilmişdir və təbii ki, bu proses belə davam edərsə, yəqin ki, daha çox ki, bu qaydalar yumşalmalarına gedəcək və daha yaxın vaxtlarda öz həyatımıza qayıdacaq. Vaksinasiya prosesinin sürəti sizi qane eləyir mi? Ümumiyyətlə, bu proses bildiyiniz kimi yanvar ayının 18-də başlanmışdır və bu məsələdə iki tərəfi mən göstərmək istəyirəm. Birinci, dövlət tərəfindən olan tədbirlərdir. Yəni, bildiyiniz kimi, hazırki dövrdə vaksinin əldə olunması uğrunda belə böyük belə mübarizə gedir və təbii ki, qürur verici haldır ki, Azərbaycan Avropa ölkələri ilə təxminən eyni vaxtda bu vaksini əldə edib və prosesə başlamışdır. Vaksinin əldə edilməsi ilə bərabər onun daşınması, saxlanması, vaksinasiya məntəqələrinin təşkil olunması, burada çalışan personalın təlim keçirilməsi və beləliklə hər cür şərait yaradılmışdır. Və təkcə onu demək kifayətdir ki, bugünləri bizdə insanların bir vaksina yox, bir neçə vaksina çıxışı vardır. Bu da bizim belə deyək ki, müvəffəqiyyətlərimizdən biri sayılmalıdır. İkinci tərəfi isə əhalinin buna münasibətidir. Təbii ki, burada vaksinin sürətinin əgər biz araşdırsaq görərik ki, yanvar ayından bəri əhalinin cəlb olunması vaksinasiyası eyni sürətlə getməmişdir. Yəni hardasa mart ayından may ayından başlayaraq bu sürət bir qədər də artmışdır və bildiyiniz kimi bizdə səhv etmirəmsə ən çox bir gündə ən çox vaksin olunan sayı 62 minin üzərində olmuşdur. Bu günləri gün ərzində 30-40 min arasında insanlar vaksinasiya olunurlar. Amma arzu olunandır ki, bu bir qədər də sürətlənsin. Çünki biz qoyduğumuz hədəflərə ən qısa müddət ərzində çatmağımızı bilədək ki, düşünürük və bunun üçün yenə qeyd etmək istəyirəm ki, əhali arasında bu maarifləndirmə işlərini aparmaq və könüllülük əsasında onların peyvəndə cəlb olunması təmin etmək lazımdır. Təyyar müəllim, insanlar arasında belə bir sual da dolaşır ki, deməli, vaksin olunurlar, amma antitel ya yaranmır, ya da çox zəif olur. Və bunun səbəbləri nədir? Təbii ki, bu heç bir vaksin 100%-li effekt vermir və antitelinin səviyyəsi də, belə deyək ki, immuniteti bir o qədər xarakterizə eləmir, immun gücü xarakterizə eləmir. Və təbii ki, elə insanlar var ki, ümumiyyətlə, 2 dozadan sonra onlarda ümumiyyətlə antitisimlər əmələ gəlmir. Yəni, bunların sonradan 3-cü doza ilə belə deyək, peyvətlənməsi, məsələsi müzakirə obyektidir, bəli. Və qeyd eləmək lazımdır ki, hər halda bu peyvənd almış insanlarda birinci növbədə ağır formaların inkişafı qarşısı alınır, təbii ki, ölüm nəticələrinin qarşısı alınır. Və amma digər tərəfdən də yenə qeyd eləmək istəyirəm ki, bu hər bir şəxsin immun sisteminin asılı məsələdir və ona görə də yəni insanlar arasında immun sistemi güclü olan və zəif olan insanlar vardır və xüsusən də bu yaşlılarda, hansı ki yaşla əlaqədar immun sistemi müəyyən qədər zəifləmişdir, xroniki xəstəliklər olan insanlardır. Yəni onlarda təbii ki, bu immunitetin əmələ gəlməsi prosesi bir qədər ləngiyir, gecikir və belə insanlar aydın məsələdir ki, mütləq qaydada peyvəndlənməlidirlər, amma onlarda alınmış nəticələr sağlam insanlarkindən fərqli ola bilər. Aha, Təyyar müəllim, əgər xatırlayırsınızsa, bir müddət bundan əvvəl vaksinasiya zamanı
yəni saxtakarlığa yol verilməsi ilə bağlı kadrlar yayılmışdı. Yəni tibb işçisi imitasiya edir, güya vaksin vurur, lakin peyvəndi yerə tökür və bu belə halların qarşısını alması üçün hansı tədbirlər görülür və nəzarət nə səviyyədədir ki, bir də belə hallar təkrarlanmasın? Ümumiyyətlə demək istəyirəm ki, peyvəndlərə münasibətlə insanlar 3 qrupa bölünürlər. Birinci qrup hansı ki, peyvəndləri vacibliyini sayır və onlar könüllü olaraq ilk gündən bu prosesi aktiv iştirak edirlər. Hansısa bir kiçik qismi onlar nəinki bu peyvəndə, digər peyvəndlərə də qarşı negativ münasibətdədirlər və yəqin ki, onlar bütün dünyada mövcuddur və böyük bir hissəsi isə təbii ki, hələ müəyyənləşməyib və onlar arasında aparılmış maariflənmə işi və peyvənd olunanların şəxsi təcrübəsi, infeksion prosesin bu son günlərdə yəni səngiməsi və s. onlar hamısı bu insanları motivasiya edir ki, onlar da aktiv olaraq peyvəndləmədə iştirak etsinlər. Amma belə negativ hallar təbii ki, mövcuddur. Yəni, bu təkcə Azərbaycanın problemidir, dünya problemidir və təsadüfü deyil ki, hələ peyvəndləmə başlamamışdan öncə Ümumi Səhiyyə Təşkilatı bunu könüllü olaraq, yəni ki, olunmasını, əhaliyə olunmasını məsləhət bildi. Ona görə ki, əvvəlki infeksiyalarda, digər peyvəndləmə hallarında yəni belə bir müşahidələr olmuşdur ki, peyvəndləmənin məcbur olunması əhalini müxtəlif digər negativ yollara əl atmasına gətirib çıxardır. İndi aydın məsələdir ki, belə yollara, belə hallara yol vermək olmaz. Bu, ümumiyyətlə, ümumi prosesə böyük bir xələl gətirir. Amma qeyd eləmək istəyirəm ki, belə halların sayı çox deyildir və kifayət qədər nəzarət olunur. Bunun üçün texniki vasitələr var. Yəni ki, o peyvənd otaqlarında quraşdırmış kameralar və s. digər belə də ki, məsələləri demək olar. Amma əsas məsələ o deyil. Əsas məsələ odur ki, bu prosesi icra edən insanların özünü elə seçmək lazımdır ki, onlar bu yola qol qoymasınlar. Yəni birinci növbədə bu insanlar özləri bir ideyalı olaraq, yəni bunun zərurətini, faydalığını dərk eləsinlər və o zaman onlar heç vaxtı belə əyintilərə, negativlərə yol verməzlər. Təyyar müəllim, dünyanın bütün vaksin qəbul edən ölkələri ilə müqayisə eləsək, Azərbaycan peyvənd olunan insanların sayına görə neçənci yerdədir, neçənci yerdə qərarlaşıb və ölkəmizdə kütləvi immunitetin yaranmasından artıq danışa bilərikmi? Kütləvi immunitetin yaranmasından hələlik danışa bilmərik, çünki bu bizim qəbul etdiyimiz strategiyada, vaksinasiya strategiyasında da qeyd olunur ki, əhalinin təxminən 3-də 2-si qədər insan, yəni biraz az, biraz çox ola bilər, peyvənd almalıdır ki, onda bu kütləvi immunitet formalaşsın. Daha doğrusu kütləvi immunitetə təkcə peyvənd almaqla yox, eyni zamanda xəstəlik keçirən insanların da, yəni təbii yolla immunitet əldə edilmiş insanların da sayını əlavə etmək lazımdır. Bildiyiniz kimi rəqəmlər, yəni bu günləri Azərbaycanda təxminən 10% əhali 2 dəfəlik peyvənd almışdır və bir qədər çox, yəni 1 milyon 600 min təxminən insan isə yalnız birinci dozanı vurdurmuşdur. Ümumilikdə 100 min əhaliyə düşən peyvənd sayı 26 təşkil eləyir. Yəni, müqayisə eləsək, biz yəni, dünya ölkələrində bizə yaxın, yəni ki, əsasən qonşu olduğumuz MDB ölkələrində müqayisə eləsək, görərək ki, bəli, MDB-də biz liderlərdə sırasındayıq. Amma Avropa ölkələri, Amerika və s. bu ölkələr arasında təbii ki, biz müəyyən qədər belə də ki, aşağı yerlərini tuturuq. Amma nəzər almaq lazımdır ki, Azərbaycanda peyvənd istehsal olunmur və hətta elə ölkələr var ki, orada peyvənd istehsal olunur, məsələn, Rusiya kimi ölkə, bax, onlarla müqayisədə də bizim peyvənd alan əhalinin nisbi sayı belə də ki, daha çoxdur. Yəni, bunun özü də bir göstəricidir ki, bu iş nə qaydada aparılır və hansı uğurlarımız burada vardır. Azərbaycan Prezidenti beynəlxalq tədbirlərdə iştirak zamanı dəfələrlə peyvənd ədalətsizliyinə yol vermək olmaz, bunun qarşısını almaq lazımdır və belə bir bəyanatlarla çıxış edir. Ümumiyyətlə, peyvənd Prezident də qeyd edib ki, istər varlı ölkələrdə, istərsə də kasıb ölkələrdə insanlar üçün əl çatan olmalıdır. Bu sarıdan dünyadakı vəziyyəti necə qiymətləndirirsiniz? Təəssüf olsun ki, yəni qeyd olunanlar hələ də, belə də öz aktuallığını saxlayır, çünki imkanlı varlı ölkələr, peyvəndi istehsal edən ölkələr birinci növbədə öz əhalisini tamamilə peyvəndlənməyə çalışır. Hətta elə ölkələr var ki, hətta özləri istehsal eləməsə də belə, bəli, lazım olandan artıq miqdarda da yəni bu peyvəndi alıb saxlayırlar. Və məsələ bundadır ki, burada prosesin idarə olunması, prosesin pandemiyanın aradan qaldırılması üçün
dünya ölkələrinin təxminən hamısının bərabər peymətlənməsi vacibdir. Baxın, tutan bir gəmi qəzaya uğrayıbsa, əgər onun içərisinə su daxil olursa, yəni onun yuxarı hissəsini quru saxlamaqla, aşağı hissəsini isə heç nə etməməklə bu prosesi dayandıra bilməsə, gəmi yenə belə deyək, suya batacaqdır. Məsələ ondadır ki, burada təkcə siyasi, sosial, iqtisadi tərəflər deyil. Bu tibbi aspektləri də var bu məsələnin. Əgər peyvənd bərabər paylanmırsa, onda belə çıxır ki, o kasıb ölkələrdə kifayət qədər xəstələnmə halları olacaqdır və biz də bilirik ki, xəstələnmə hallarının sayına qədər çoxaldıqca bir o qədər virusun, yəni itkilərlə yanaşı virusun mutasiya olunmaq qabiliyyəti vardır və ona görə də sonradan həmin o mutasiya olunmuş variantlar artıq peyvəndləmə tam aparılmış ölkələrə yenidən qayıda bilər və bu dəfə həmin o peyvəndlər təsir göstərməyəcəkdir. Ona görə də bunu bu məsələni idarə etmək üçün elə eləmək lazımdır ki, peyvəndlər bərabər paylansın. Yəni buna yol vermək, yəni bərabər paylamamağa, yəni bu diskriminasiyaya yol vermək olmaz. Atayar müəllim, indi gələk insanları ən çox düşündürən, ən çox maraqlandıran bir suala. İnsanlar ənənəvi həyat üçün, öz vərdişləri üçün darıxıblar. Hansı halda və hansı zamanda biz ənənəvi həyata qayıda bilərik? Demək olar ki, biz artıq bir sıra belə deyək ki, qadağaları aradan götürmüşük. Yəni bir neçə qadağa qalmışdır. Təbii ki, üzümüzə gələn müddətlərdə epidemik durumun özünün necə aparılması əsas önəmli məsələlərdən biri olacaqdır və ondan da başqa biz bilirik ki, bu tip infeksiyalar ümumiyyətlə payız qış aylarına doğru müəyyən qədər yəni o yoluxma hallarında, xəstələnmə hallarının artımdan müşahidə edilir. Yəni yaxın gələcəkdə bax bunları biz izləyəcəyik bu məsələni. Eyni zamanda yəqin ki, o vaxta qədər peyvənd olunmuş insanların sayı daha da çox olacaqdır və bax onda qərar veriləcəkdir. Amma ümumilikdə demək istəyirəm ki, təbii ki, bir müddət bu infeksiya bizimlə yaşayacaqdır. Bu maskaların ən azı qapalı məkanlarda istifadəsi hələlik belə deyək ki, bizimlə olacaqdır. Və yəqin ki, artıq 22-ci ildən başlayaraq bu pandemiyanın gedişində əsaslı dönüş olacaqdır və təbii ki, infeksiya hansısa ayrı-ayrı bölgələrdə lokal şəkildə, yəni cərəyan etmə şəklində halına düşəcəkdir. Amma yenə qeyd etmək istəyirəm ki, bunun üçün hamımız çalışmalıyıq. Bunun üçün biz o qaydalara əməl eləməliyik, bunun üçün biz peyvəndləmə aksiyasında yaxından iştirak eləməliyik. Təyyar müəllim, saxta COVID pasportu hansı yollarla verilir və xəbəriniz varsa, Gəncədə 90 belə saxta COVID pasportu aşkarlanıb? Məndə olan məlumata görə orada koronavirus PCR testinin saxtalığı aşkarlanmışdır. Bəli. Yəni, məsələ ondadır ki, COVID pasportu vaksin olunmuş və yaxud da ki, xəstəlik keçirmiş və adı sistemdə olan, yəni PCR testi pozitiv olmuş şəxslərə verilir. Və təbii ki, bu sertifikat QR kodu ilə verilir. Yəni, onu yoxlamaq asandır. Çox güman ki, sadəcə olaraq həmin insanlar, yəni kimisə adına alınmış sənədləri, yəni orada onu müxtəlif texniki vasitələrlə, Photoshop və s. kimi proqramlarla redaktə edərək o insanların yəni soyadını, adını və s. məlumatları dəyişdirirlər və bununla hesab edirlər ki, bunu araşdırmaq mümkün deyil. Amma yenə qeyd etmək istəyirəm ki, bu halların qarşısı alınandır. Çünki hazır ki, deməli, bizim bu nəzarət funksiyalarımızı yerinə yetirən hüquq mühafizə orqanları kifayət qədər texniki vasitələrlə təchiz olunmuşdur və istənilən halda belə deyək ki, bu saxtakarlığı aşkar etmək mümkündür ki, dediyiniz misalda buna sübutdur. Ona görə əhalini çağırıram ki, yəni buna meyil etməsinlər və həqiqətən də onlara bu sertifikat lazımdırsa, vaksin olunmaqla belə deyək ki, bu sertifikatı əldə etsinlər. İlk öncə mənə elə gəlir ki, insanlar başa düşməlidirlər ki, bu vaksin onlara lazımdır. Yəni, əgər bunu başa düşsələr, mənə elə gəlir ki, saxta yollarına pasport almağa çalışmazlar. Təbii ki, bu yenə qeyd etmək istəyirəm ki, artıq əhali arasında aparılmış təbliğatın, yəni real nəticəsinə əsasında baş verəcəkdir və burada yəni heç bir məcbur etmə halları ola bilməz. Əgər baş verirsə belə, yəni biz bu haqda da müəyyən qədər eşidirik. Deməli, orada o məsələdə, o yerdə rəhbərlik tərəfindən, bu işə cavabdə olan insanlar tərəfindən bu maarifləndirmə işi kifayət qədər aparılmamışdır. Təşəkkür edirəm, Təyyar müəllim. Çox sağ olun. Sağ olun. Müsahibimiz Səhiyyə Nazirliyinin baş infeksionisti Təyyar Eyvazov idi. Biz Azərbaycanda COVID-19 ilə bağlı vəziyyətdən, vaksinasiya prosesindən, o cümlədən məhdudiyyətlərin aradan qaldırılması tarixindən və saxta yollarla COVID pasporta alınmasından danışırdıq. Görüşənə dək.